Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün Gəncə Ağır Cinayetler Məhkəməsində Tovuzda 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayet işi üzrə məhkəmə iclası davam etdirilib. Bir az reporta istinadən xəbər verir ki, hakim Dadaş İmanovun sədirliyi ilə keçirilən prosesdə Nərmin Quliyevanın nənəsi Nəbə Quliyeva və əmisi Arif Quliyev ifadə veriblər. Daha sonra onlar təqsirləndirilən şəxs müdafiəçilərinin suallarını cavablandırıblar. Məhkəmənin növbəti iclası oktyabrın 27-sinə təyin edilib. Qeyd edək ki, Tovuz rayonunun Dondar Quşçu kənd sakini Nərmin Quliyeva 2019-cu il noyabrın 21-də itkin düşüb, onun meyiti 2020-ci yanvarın 6-sında yandırılmış halda tapılıb. 2020-ci il yanvarın 10-unda isə hadisəni törətməkdə şübhəli bilinən Dondar Quşçu kənd sakini 1973-cü il təvəllüdlü Süleymanov saxlanılaraq istintaqa cəlb edilib. Ona cinayet məcəlləsinin 120.2.4, 120.2.944 ve başka maddelerinde nəzərdə tutulan ittiham elan olunub.